Bakı şəhəri Binəqədi rayonu Məmmədəmin Rəsulzadə qəsəbəsində yerləşən obyektdə baş vermiş yanğın Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri tərəfindən genişlənərək daha böyük sahəyə yayılmasına, o cümlədən bitişik obyektlərə keçməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Yanğın nəticəsində ümumi sahəsi 900 kvadrat metr olan 3 mərtəbəli mansard tipli obyektin 3-cü mərtəbəsində yerləşən restoranın yanan konstruksiyaları və dam örtüyü 165 kvadrat metr sahədə yanıb. Restoranın qalan hissəsi, obyektin 1 və 2-ci mərtəbəsində yerləşən mebel salonu, o cümlədən yaxınlıqda yerləşən tikililər yanğından mühafizə olunub.